Qatmısan sən yenə də malı mala. Nə olub ala? Qazıyırsan ayağın altda çala. Nə olub ala? Bağı aldım, ölü aldım. Amma doydum demedim. Koymadım heç mənə bir metrə qala. Nə olub ola? Nə olub ola? Neçə ildir ki, imarətlə ticarətdir işim. Getmisən sən qabağa, mən də dala. Nə olub ola? Xəzərə çəkdin hasar, ruhuma qoydun gömrük. Mülkü tikdin, məni saldın kanala. Nə olub? Nə ol, bala? Dövri zastoyda sən idin demə, bağır, bağır, bağıra. Hər qoyundan azı 5-6 bala. Nə ol, bala? Gah atı, gah mıxı, gah nalı tərifləmisən. Vurmusan gah mıxa, gah da nala. Gah mıxa, gah da nala. Nə olub ala? Hə? Nə olub ala? Qız gəlin orada əsirlikdə qalıb ermənidə. Gətirirsən öyvə gündə xalla. Nə olub ala? Hə? Nə olub ala? İçəri şəhrimizin hər daşı bir tarix. Sən tarixə importlı mala. Nə olub ala? Nə olub ala? Hə? Qərbdən şərqə kimi hər yeri zəbt eləmisən. Keçmisən indi cənubdan şimala. Nə olub ala? İçəri şəhri yığıb torbaya atdın dalova. Saldın əsgər bəy sən haldan hala. Nə olub ala? Hə? Nə olub ala? Nə əcəb? Qız qalasından xəbərin yoxdur sənin. Al onu. Sal adıva. Qoyma qala. Nə oldu bala? Nə oldu bala? Zamanın sahibi Pünhan. Bizi bir gün tutacaq. Çəkəcək hamımızı sorğu suala. Nə olub ala? Nə olub ala?
ne oldu baba?